Sərhəddə cəmləşdirilmiş birləşmələr döyüş tapşırıqlarını aldı. Ukrayna-Rusiya sərhəddində vəziyyət gərgin olaraq qalır, həyecanlı xəbərlər var. Ukrayna sərhədləri bu cəmləşdirilmiş Rusiya qoşun birləşmələri və bölmələri artıq öz döyüş tapşırıqlarını alıblar. Bu barədə virtualaz.org-un Kiyevə ezam edilmiş əməkdaşı Ukrayna Müdafiə Nazirliyinə yaxın mənbələrdən məlumat aldı. Mənbə bildirilib ki, Ukrayna hərbi keşfiatı Rusiya ordusunun sərhəddə cəmləşdirilmiş qüvvələrinə polkla batalyonlar, hətta bölüklər səviyyəsində döyüş planları təqdim edir. Bu isə hücumun yaxın sutqalarda başlayacağına dəlalet edən yeni həyəcanlı məlumatdır. ABŞ prezidenti Joe Biden də Rusiyanın Ukraynaya hücumunun yeni mümkün tarixi barədə danışıb. CNN telekanalını açıqlamasında Biden bildirib ki, Rusiya yaxın bir neçə gün ərzində Ukraynaya hücuma keçə bilər. Risk çox yüksək dərəcəledir. Çünki onlar öz qoşunlarını sərhədlərdən geri çəkməyiblər. Birinci, birincisi onlar daha çox qoşun yerediblər. İkincisi bizdə belə deməyə əsas var ki, onlar hücuma bəhanə əldə etmək üçün başqa bayraq altında əməliyyatlarda iştirak edirlər. Bizdə bütün əlamətlər var ki, onlar Ukraynaya hücuma keçməyə hazırdırlar. Abş prezidenti bildirib. Xatırladaq ki, bu gün səhər saatlarından etibarən Donbastakı təmas xəttində vəziyyət gərginləşib, separatçılar Kiyevə atəşkəsi pozmaqda, artilleriyadan istifadə etməkdə zərbələr endirməkdə günahlandırıb. Kremlin də bu cür bəyanat verib. Ehtimal ki, Donbasta vəziyyətin bu cür gərginləşməsi Ukraynaya hücum üçün bəhanə kimi istifadə ediləcək. Dünya yenidən böyük və gərgin bir sürəcə kilidlənib və Bayden yeni tarix açılıb. Bu günlərdə ən yaxın günlərdə hücum əməliyyatları başlayacaqdır. Amerika ilə İngiltərənin və bütövlükdə Qərbün verdiyi informasiyalar doğru çıxır, əziz tanıdışlar. Dünən ə, o uşaq bağçasına olunan hücum və Rusiyanın Ukraynanı Tarixı bətlərdə günahlandırılması onu deməyə əsas verir ki, sıcaq əməliyyatlar başlamaq üzrədir. Hər halda dünyanın ən böyük dövləti israrla bu informasiyaları təsdiqləyir və Bayden yeni tarix verdi, yaxın bir neçə gün. Allah sevimli Ukraynamızı qorusun.